Hər vaxtınız xeyir olsun, hörmətli izləyicilər. Biləcəridə 5.5 sotun içində inşa edilmiş 3 mərtəbəli bir həyət evimiz satışa çıxıb. Hörmətli izləyicilər, Allah ev olmayanlara ev qismət eləsin, buyurun, baxın. Sona qədər izləyin ki, ev haqqında sizə məlumatlarımı verim. Evin qiymətini də videonun dəqiqələrində sizə təqdim eləyəcəm. Hörmətli izləyicilər, nəzərdə çatdırıram, ev təmirsiz vəziyyətdədir. Amma yeri yaxşı yerdədir, marşuda, yola, şəhərə getmək üçün uyğun bir yerdə yerləşir. İndi ev haqqında sizə məlumatların sizə ətraflı deyəcəm. Bu evin yan tərəfləri hamısı açıqdır. Ev orta mərtəbələri hamısı manatından inşa edilib. Evi yenə qiymətindən, dəyərindən xeyri ucuz verir. Yerinə görə, həm də çəkilən xərcə görə yenə də ucuz verir. İndi ətraflı qiyməti isə çəkilin dəqiqələrində sizə təqdim eləyəcəm. Sol tərəfdə də burada. Burada da ayrıca yenə qırağını boyuna başına keçmək üçün əlavə. Bax, buradan da keçirik, bura. Əlavə boş torpaqları da var burada. Yəni, yan tərəfləri hamısı açıqdır demək olar. Keçən indi evin içindən tanış olaqın. Ev təmirsizdir, evdə demək olar sistemlər çəkilib. İndi ətraflı çəkəcəm. Bir dənə bir şey sizə nəzərdə çatdırım. Demək, burada bir otaq var burada. Bunu təsvir olsun ki, bağlıdır. Yəni, buranı İçəridən də açıb indi ətraflı içəridən sizə başa salacaq. Bura bağlı olduğuna görə buranı çəkə bilməyəcək. İçəridən sizə ətraflı başa salacaq. Keçən indi evin içindən tanış olağın. Demək, bu hissəsi giriş hissəsidir, xoldur. Giriş hissəsidir, geniş bir giriş hissəsi var. Burada aşağıda bir sanuzeldir. Bura təmiri vəziyyətdədir. Hörmətli izləyicilər, bax, bura isə demək olar mətbəxtdir. Mətbəxi amma bölüblər iki yerə. Geniş bir mətbəxi var. Burada sadəcə bir aşağı böyük olduğuna görə yataq dəsti yaradıblar. Evdə sadəcə bir nəfər qalır deyə. Buranı yəni istifadə eləmək üçün, buranı mətbəxi bölüb, buranı mətbəx hissə eləyiblər, buranı da otaq eləyiblər. Əslində, buranı açıb təzdən yenə böyük bir mətbəx eləmək olar. Bu hissəs isə ora, yəni bəyəqləri bir otaq göstərdim, hissə bağlı olan otaq. Demək, oradan aranı açıb birbaşa zal olsa olacaq ora, oradan birbaşa açıb birbaşa mətbəxdən zala keçid eləmək olar. Yəni, aşağıda bir oturacaq otağı kimi. Keçən indi yuxarı mərtəbələrlə tanış olar, yəqin ki, fikrimi sizə çatdıra bildim. Yəni, o bağlı çöldən bağlı otağın otaq oradan birbaşa zal olacaq. Burada mətbəxtdir, geniş bir mətbəxtdir. Kombi sistemlərdir, var, çəkilib, hazırdır. Yəni, sistemlər hamısı, elektrik işlərdə hamısı çəkilib. İndi ətraflı çəkəndə sizə hamısını göstərəcəm. Bax, evin monolitlə inşa olduğunu sizə göstərirəm, ətraflı çəkirəm, diqqətlə baxın. Baxın, monolitdir. Yer betondur. Ağartıdan çıxıb, kosmetik xərclər var, tok sistemlərdə hamısı çəkilib. Burada geniş bir yenə poşetkadır. Otaqları çox geniş, böyük bir həcmli bir evdir. Burada bir dənə yenə bir haradasa 50-60 kvadratlıq otaqdır, zaldır. Qonaq otaqdır. Ətraflı buradan çəkirəm, otağın genişliyinə diqqət verin. Hündürlüyü də 3 metrdən çoxdur. Bir evin dizaynı da yaxşıdır. Yəni proyekti də yaxşıdır. Keçəyim burada bir, yenə də bir otaqlarla tanış olağın. Burada yenə bir yataq otağı var, ayrıca. Burada əslində mətbəxdir, yuxarıda da bir mətbəx hazırlanıb. Buranı mətbəx kimi də istifadə eləmək olar, yataq kimi də istifadə eləmək olar. Burada sanuzel yeridir, əlavə ikinci mərtəbədə. Bax, buradan o otağa da əlavə yer açmaq olar, mümkündür. Otağın arasında sanuzeli açmaq olar otağa. Demək, buradan keçdik, ikinci mərtəbə ilə qutardıq. Keçən indi üçüncü mərtəbə ilə tanış olalım. Monolit olduğunu sizə ətraflı çəkirəm ki, ev sırf monolit üstündə tikilib, betonlarla tikilib. Yaxşı da xərc qoyulub.
Yuxarıda baxın, burada da alçıbanlar işlənib tam. Yuxarılarda sistemdə. Yenə burada kosmetik xərclər lazımdır, düzdür. Əlavə xərclər lazımdır, amma yenə də qiyməti münasibdə aşağı yerdə olacaq. Burada bir yenə otaqdır. Yuxarın patologları işlənib. Yəni mansard deyil bura, təmiz 3-cü mərtəbədir. Burada yenə bir 20-25 kvadratlıq yenə otaqdır. Hörmətli izləyicilər, yəni bu ev təmirli olsa, yerinə görə, yola yaxın olduğuna görə, şəhərə çıxış nəzərinə görə yaxşı olduğuna görə, bir ev təmirli olsa 250 min rahat qiyməti olar, açığın deyim sizə. 5-10-5 sotun içindədir. Yəni bura əlavə xərc lazımdır ki, bir ev ev eləmək, gözəl bir ev eləmək lazımdır. Burada da yenə bir otaqdır. 14-15 kvadratlıq bir uşaq otağıdır. Yuxarıda olduğu kimi də yenə sanuzeldir. Hörmətli izləyicilər, YouTube kanalına, kanalda Sosial Əmlak kanalına daxil olun. Videolar bölməsində hər qiymət evlərimizi izləyə bilərsiniz. Əlavə də Instagram səhifəmiz Sosial Alt-Xət Əmlak səhifəsini takip edərək orada da evlərimizi izləyə bilərsiniz. Hörmətli izləyicilər, bəyənməyi unutmayın, abunə olmağı unutmayın. Abunə olan zamanda zınqır obadlı bildirim işarəsini aktiv edin ki, yeni satışa çıxan evlərdən xəbərdar olasınız. Yenə 3-cü mərtəbə burada xolu, rahat. Hörmətli izləyicilər, bu evin qiyməti, start qiyməti 140 min start qiymətdir. Yerinə görə torpağı rahat, haradasa yola yaxın olduğu üçün 15 min ilə torpağındadır, sotu torpağıdır. Evə də çəkilən xərci, yəni istədiyi bir adam yoxlatdıra bilər. 140 min start qiyməti yenə indirim olmağına olacaq. İndirim olmağına olacaq. Başlaşı nömrə ilə əlaqə saxlayın, birbaşa evi də göstərəcək, yəsi ilə də sizi ətrafı tanış eləyəcək. Sona qədər izlədiyiniz üçün təşəkkür edirik. Allah ev olmayanlara ev qismət eləsin, kim alsa Allah xeyrin versin. Amin.